Son günlər Bakıda yağışın normadan artıq yağması nəticəsində paytaxtın bəzi ərazilərində sürüşmə yenidən aktivləşib. Sürüşmə əsasən Bayıl, Badamdart arasındakı yamacda qeydə alınıb. Bununla bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Geoloji Kəşfiyyat Xidmətinin əməkdaşları ərazidə monitorinqlər aparıb. Yağış suyunun təsiri nəticəsində aktiv sürüşmə zonalarından biri olan Badamdar qəsəbəsi ilə 20-ci sahə arasındakı yolun sağ hissəsindəki yamacda sürüşmə xarakterli proses baş verib. Milli Geoloji Kəşfiyyat Xidmətinin əməkdaşları tərəfindən baş vermiş relyef dəyişikliyinin səbəbləri araşdırılıb. 17-sində baş vermiş bu proses əslində ciddi sürüşmə prosesi sayılmır. Sadəcə yamacın ən üst hissəsində bir asılı blokun son 3 gün ərzində baş vermiş ciddi yağışlar nəticəsində sürətli və böyük həcmdə islanmasına və ağırlıq qüvvəsinin təsiri altında qoparaq yamaç boyu sürüşməsinə səbəb olmuşdur. Yəni bunun dərin qatlarının heç bir əlaqəsi yoxdur. 2018-ci ilin fevral ayında burada bir sürüşmə prosesi baş vermişdi. Kifayət qədər böyük həcmli kütlə, suxur kütləsi axmışdı. 2019-cu ilin yanvar ayında baş vermişdi və 17-si noyabrda da biz bu prosesin kiçik ölçüdə də olsa şahidi olduq. Əli Əliyev bildirir ki, sürüşmə prosesinin əsasən iki səbəbi var. Bunlardan birincisi təbii proseslərdir. Yəni geoloji şəraitin sürüşmə prosesi üçün əlverişli zonalar var. Bunlar relyef hündürlüyü, relyefin sərtliyi və dayanıqsız suxurların olmasıdır. Digər səbəb isə texnogen faktordur ki, bu da sürüşmə proseslərinin yaranması üçün ciddi səbəblərdən biridir. Qeyd edək ki, artıq mövsümü xarakterli səthi geoloji proseslərin intensiv inkişaf etdiyi bir mərhələyə daxil olmuşuq. Yəni artıq intensiv atmosfer çöküntülərinin təsiri nəticəsində relyefdə baş verən bir sıra dəyişikliklər bəzən insanlarda bir qorxu hissi də doğura bilir ki, sürüşmə prosesləri baş verdi. Doğrudur, bizim bugün müşahidə elədiyimiz bu ərazi bilavasitə sürüşmə proseslərinin intensiv inkişaf etdiyi bir yerdir və burada zaman zaman iri, xırda həcmli sürüşmələr baş verir. Bugün dayandığımız bu yamac qarşısında burada texnogen faktorların da təsiri kifayət qədər ciddidir. Həm də geoloji şərait sürüşmə üçün əlverişli sahədir. Təbiət hadisəsi nəticəsində suvarılma üçün qurulmuş borular sıradan çıxıb. Əli Əliyevin sözlərinə görə bu ərazi klassik sürüşmə zonası olduğuna görə, gələcəkdə atmosfer çöküntülərinin artması aktiv sürüşmə zonalarında sürüşmə proseslərinin intensivləşməsinə səbəb ola bilər. Buna görə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Geoloji Kəşfiyyat Xidmətinin əməkdaşları tərəfindən bu ərazilərdə davamlı olaraq monitoring və təftiş aparılır. Mövsüm, geoloji şərait və texnogen faktorlar sürüşməyə meyilli sahələrdə proseslərin baş verməsi üçün əlverişli şərait yaradır. Xatırladaq ki, 2018-ci ildə bura yaxın ərazidə baş verən torpaq sürüşməsi nəticəsində iri torpaq kütləsi təxminən 150 metr aşağıya doğru hərəkət edərək yamacdakı yolun bağlanmasına səbəb olmuşdu.